kimin əlində qanun pozuntusu ilə bağlı faktlar, görüntülər varsa, sosial şəbəkələrdə yerləşdirsin. Oxazın xəbərinə görə, bunu Mərkəzi Seçki Komissiyasının iclasında qurumun sədri Məzahir Pənahov deyib. İddialarınızın dəqiqliyinə əminsizsə, həmin faktları sosial şəbəkələrə qoyun. Bütün ölkədə görsün ki, qanun pozuntuları olub, deyə Pənahov bildirib. Pənahov onu da əlavə edib ki, seçkilərlə əlaqədar sosial şəbəkələrə 385 görüntü yerləşdirilib. Kim əlindəki faktları sosial şəbəkələrə yerləşdirməyibsə, bizdə əminlik yaranacaq ki, məntəqələrdə pozuntu halı olmayıb, deyə MSK sədri qeyd edib.